Ferhat, böyle bir şey düşünmüş. Bu ne sıfatı? Deysen o kadar güzel çıkmışız ki şoka düşüp. Girdi, gidi eve. Ben de seni satacağım. Ne yaş ki sen tuttun getirdiğim bunu. Hemen le başladı, keyfimiz açıldı. Glass. Su bitele. Farklı danış. Fakt. Alçaksın sen! Acılam! Yok. Ben alçak değilim. Ben akıllıyım. Sen de akıllısan. Hem de güzelsen. Benim gibi. Bırak beni! Bırak ona gözünü gösterim. Kulak as. Sen diyorsan başın kaçıp. Gel olmuşsan. Ne olar? Sana vakt verirəm. Git. Beynimi topla gel. Ha çəngi. Akıllanarsan. Adam olarsan. Ondan sonra narkotik özün ünvanını çatdırarsan. Heç vaxt. Heç vaxt. Heç vaxt, heç vaxt. Ne olar? Bak da. Video yoksa Altay, Altay yoksa video. Ata bak ey, Altay yok beyim Altay. Tunar bir şey eleyin de para bana mı? Biz de Leon'u eleyelim. Atam da Leon'u ilir. Ata ne oldu? Apararık anamı. Narahat olma kızım. Aparacağım. Anam burada kalmayacak. Ne oldu? Ülviye hanımı nezarete götürmeli iş. O bu gece burada kalacak. Siz de gidebilirsiniz. Niye burada kalacak? Siz benim kim olduğumu bilirsiniz. Ülviye Hanım'ın kimin hayat yoldaşı olduğunu bilirsiniz. Sizin kim olmağınız bizim için maral değil. Bildiğimiz bir şey var. O da Ülviye Hanım'ın malum cinayette tek şüpheli olmasıdır. Buyurun gidiş. Aparmayın da. Her şey yaxşı. Ata koymadı aparsınlar. Susmaq razılıq əlamətidir. Yəni keçmiş günlərimizə qayıda biləcəyik, hə? Yox. Mən sənə elə bir söz demədim axı. Amma yox da demədin. Ləman. Mən bu barədə fikirləşmirəm. Fikirləşmək də istəmirəm. Sənə də məsləhətim odur ki, beynini belə şeylərlə yorma. Ağcaya görədir, hə, hər şey? Ləman, sənə dedim, ax, bu barədə danışmaq istəmirəm. Keçmiş, keçmişdə qaldı. İndi mən ancaq bir şey fikirləşirəm. O da mənim gələcəyimdir. Sənin keçmişin də, gələcəyin də mənəm. Narahat olmayın. Gedəcəyiniz yerə qədər sizi sağ salama çatdıracaq. Əl çək məndən. Sizin kimi gözəldən əl çəkmək olmuş. Deyəsən, səndən xoş danışdım, Amin, hə?
Mənim əsəblərimlə oynama. Bu dəqiqə səsimi başıma ataram, cəmaatı tökərəm bura. İstədiyiniz qədər qışqıra bilərsiniz. Bizdən başqa heç kim yoxdur. Bu dəqiqə burdan rədd olub getməsən, polisi çağıracam bura. Mənim əsəblərimlə oynama. İndi sizin kimlərinin əlindən gecə şəhərdə gəzə bilməyəcəyik, otura bilməyəcəyik, hə? Nə var qız görməmsən, nə var, hə, nə var? Sənin kimi gözə bir xanıma əsəbləşmə heç yaraşmadı. Nəysə, mən gedim. Ümidvaram ki, nə baxsa yenə də görüşəcəyik. Onda hazırsasa başlayalım. Hazırsız siz Lale Hanım. Ne oldu Lale Hanım? Yaxşısız? Yox. Həkim. Həkim. Lale Hanım vəziyyəti yaxşı deyil. Xahiş edirəm otağı tərk edəsiniz. Bəs müsahibə? Xəstəmizin sağlamlığı sizin müsahibədən bizim üçün daha vacibdir. Mat oldum bibi kızı. Esas odur ki hayatta mat olmayaq. Dayı ağlı. O da ağlı söz de. Bəs. Gülçen. Aydan anı. Otağında yoxdur. Telefon da bağlıdır. Ha. Gülçen korkutma beni. Aydana nəsə olub? Yox, ey mami, nə olacaq ki? Sən deməyib ki? Yox. Şeydir də, padruqası gildədir. Qız xəstədir, Aydandan da xahiş elədi ki, ondan qalsın. Aydın da yazıq neynəsinə qaldı. Yaxşı. Gələndə danışaram ondan. Telefonu bağlı saxlamağı. İcazəsiz getməyin nə olduğunu göstərərəm ona. Mami, narahat olma da, mən danışmışam. Bibi, bəlkə telefonun enerjisi qutarır, niyə narahat olursan? Yaxşı, siz məşğul olun. Mənə bax, onun başında bir iş yoxdur ki. Yox, yox. Bir də oynayaq. Yox, bəs. Yox, işlər. Səbinə evdədir? Bəli, buyurun içəri. Necə yəni adam öldürüb? Sən nə danışırsan? Sakit ol. Ölümdən çox səni itirməkdən qorxurdum, kəmandar. İndiki halda mənim bura gəlməyim təhlükəlidir.
Ama buna bakmayarak geldim. Bəs soruşmayacaksan ki, kim beni bu hala salır? Beni getirin bu halası. Lale. Bilirsen. Sözümü kesme. Sakit ol. Ve dediklerime yakşı yakşı kulak as. Bu olanlar barede hiç kime, hiç ne danışmayacaksın. Sen etmeli... Lale kulak as. Sen bilsen ki benim her şeyim Hülya'nın adınadı. Eğer ondan ayrılsam, neyinki ailemi, uşaklarımı, elimde olan bütün var dövletimi itireceğim. Eğer ben itirirəmsə, demeli sen de itirirsen. Ona göre de bu barədə ikimizi de yandırmamak hatırına susacaksın. İşte. İşittin Lale. Necesin? Seninle manyağında olduğu ve fikirleştiğince necə olmalıyam? Ağca, bilirsen ki məcburum. Ne olur başlama da yine. Arazi yaxşı. Sonra danışarıq. Bu burada neyiniz? Ne daha zinle bitmişsin o pencerenin kabağında? Konum konuşuda bir haber eleme bizi. Keş cehennem ol böyle. Görenler de elebilir benim kızımsan. Ben adlı sanlı kişiyim. Benim kızımın adına indiden söz çıkartma. Bir de seni görmeyeyim o pencerede. Ay sen de özüne kişi değilsin. Ne dedin? Hiç ne. Direm o havalar pisleşip ona bakırdı. İsinecek, darım. Rəşad, sənə nəsə oldu? Dünən də fikirli getdi. Naxçıyam. Daha barışmasız. Evə nə vaxt qayıdacaqsan? Mən o evə heç bir vaxt qayıtmayacağım. Niyə? Həll olunmayan problemləriniz qalır. Bilirsiniz, Bibi, bundan sonra mən xəyalə ilə mənim münasibətimi heç kimin yanında müzakirə eləməyəcəm. Ümumiyyətlə, heç kimin qarışmağını istəmirəm. Siz də qarışmayın. Məclisə aş gəlir. Acından ölürüm. Cemaat fakir. Bunu tapmır başa düşürsen el adam var acından ölür. Ben istemem ki dünyadan bir güzel de eski olsun. Başa düşürsen istemem. Ona göre hiç olmasa su iç. Alçak. Biraz da döz. Biraz da. Biraz da sabrele. Sonra sabrın mükafatını göreceksin. Alçak. Çöreği olmuş. Çöreği yiye sonra. Yəqin fikirləşirsən ki, bu nə ailədir.
Atası xəyanət eləyir. Anası adam öldürmək istəyir. Niyə yalan deyim? Arada belə şeylər fikirləşirəm. Amma sənin heç bir günahın yoxdur. Sən də istəməzdin belə olsun. Bilsən, anam orada... Hər şey atama görə oldu. Əslində, atamı çox əsəbiyəm. Amma məncə, o da istəməzdik belə olsun. Nə fikirləşirsən? İkimizi. Mən çox sevirsən? Əlbəttə sevirəm, o nə sualdır? Birdən mən ölsəm nəyini yersən? Dəlisən, Allah eləməsin, ona sözdür. Yaxşı, bəs mənə görə ölərsən? Mən ölsəm, onda səni kim sevəcək? Yaxşı cavab idi. Səni güldürdümsə çox xoşbəxtəm. Sən ələmsən? Nəyi? Sən daha yaxşı bilirsən. Nəyi dediyimi? Laləni sən öldürmək istədin. Lalə ölüb? Mən sənə sual verdim. Mən də sənə sual verdim. Lalə ölüb? Yox! Deməli, mən eləməmişəm. Ürəyim partdirə. Anam öldürmək istəsən ki, Lalə xalanı. Aralarında nə olub axı? Niyə inib Lalə xala? Səbinəm, əgər anamız bizə nəsə demirsə, məli belə məsləhətdim. Yəqin bildiyi nəsə var. Sən nəsə bilirsən? Bilirsənsə, dedə mən, nə olar? Mən dəqiq heç nə bilmirəm. Aralarında nəsə konflikt olub. Nəyəsə görə adam öldürərlər? Səminə, anamız qatil deyil. Hər şey gec tez açılacaq. Narahat olma. Rəşad, məndən heç nə gizlətmirsən? Yox, heç nə. Əminsən? Dedim, məsələn, hər şey yaxşıdır. Daha niyə əsəbləşirsən ki? Bağışla, biraz başım ağrıya qışqırmaq istəmirəm. Biz atamızı belə görmək istəmirik. Əzizim, az qalıb, hər şey yaxşı olacaq. Düzələcək. Aşağı düş, yıxılarsan. Gəl, gəl, gəl bura. Bura gəl, gəl bura. Orada xoşuna gəlib. Həbibi. Xəyalə. Rəşad ardadır. Parkda yox. Ümidi gəzdirməyə gəlmişik. O nə de ki, xəstəxanada işlər tökülüb qalıb. Tez bura gəlsin. Hə, yaxşı. Aydana görə çox narazım. Gəriyə ona inanardım. Sən elə də onu fikirləşirsən. Elə narazım ki, Demir. Hələ gəlib çıxmıb. Heç mamaya da deyə bilməmişəm. Sən nə söylənə bildin? Desəm ki, bacım hardadır? Demir, dedə nə olar? Hardadır Aydana?
Demir dede. Acım çok pis işlerle meşguldu, çok pis. Başa düşmedim, necə ki? İşte de. Yalan deyirsən de, ha? İnanmışsan. Gel gelirik. Hara? Gel. Teymur, hara gelirik? Her şey kaydasındadır. Narahat olmayın, kamandar mənim. Evde sakitçilik. Lala xanım da vəziyyəti yaxşıdır. Deməli qaldı, əsl qatili tapmaq. Qatil Lüya xanım deyil ki? Sən düşünürsən ki, qatil Ülviye xanımdı. Bağışlayın kamandar mənim, elə demək istəmədim. Sən mən dediklərimi elə. Artıq eski də danışma. Get Lalənin evini axtar, gör nə tapırsan. Ha, bilir de orada. Evin girəcəyində, kapının üstündə gizli kamera var. Kamera? Ha. Ne oldu sana Ruslan? Kamera gizli kapının üstündə. Gələndə onun çəkdiklərini mənə gətirərsən. Yaxşı? Oldu, sizə narahat olmayın, kamandar mənim. Gidip kapçı işleyeceksin. Ha. Burada ne var ki? Heç ne. Özü ve yani yaraştırırsan da Aras Kazım Beyli ve kapçı. Tamam. Adam öldürmürəm. Oğuru verəmirəm. Öz halal zəhmətimdən pul kazanırım. Burada ne var ki? Ha? Eğer sənin kimləri mənə lağ eləyəcəksən, söz deyəcəksən, qoy desinlər. Lazım olsa qapıcı da işləyərəm, kiminsə ayağını da təmizləyərəm. Araz, mən sənə lağ eləmirəm. Amma demək istəyirəm ki, yaxşı iş tapana qədər yanımda qala bilərsən. İşləyib öz pulumu özüm qazanacağım. Sən narahat olma. Sənə çox yük olmaram. Düz deyirsən. Biz bir yerdə baxarıq, hə? Harada necə işləyəcəksənsə yanındayım. Lalə mənim yaxın rəfiqəm idi. Sizcə mən onu niyə öldürməliydim? Rəfiqəniz idi. Bəs indi rəfiqəniz deyil. Əvvəl daha mehriban idik. Ha, deməli indi aranız yaxşı deyil. Nə olursa olsun, adam öldürəcək qədər qəddar deyiləm. Düz deyirsiniz. Siz öldürməmsiniz, ancaq öldürtdürmüsünüz. Yox. Dedim ki, yox. Mən heç nə eləməmişəm. Yaxşı. Bəs onda sizə yaxın olan rəfiqənizi ne için ölümle hədəlirdiniz? Yenə sən? Ne istəyirsən? Demədim məndən əl çək. Xahiş eləm. Bir dəqiqə vaxtınızı mənə ayırın. Sən başa düşmürsən ki, mənim sənin kimlərinə ayırmağa boş vaxtım yoxdur.
Bilirim. Özümü size sert təqdim edemişim. İstemezdim bir olsun. Ben sizin fikirləşdiyiniz oğlanlardan değilim. Fikirləşməyə ehtiyac yoxdur. Her şey ortalıqdadır. Birincisi, akşam elədiklərimə görə özür istəyirəm. Özümü sizə səhv təqdim eləmişəm. Bir həftədən çoxdur sizi də izləyirəm. Bilmirəm niyə, amma sizə qarşı xüsusi bir marağım var. Ona görə istəyirəm ki, bir-birimizi daha yaxına tanıyaq. Görüşək, danışaq, söhbət eləyək. Tunar, danışdıqlarına diqqət elə. Qarşındakının kim olduğunu diqqət yetir. Sənin qarşındakı atandır. Yadımdadır. O da yadımdadır ki, anama xəyanət eləmsən. Amma sustum. Anama görə Səbinə sənin iç üzüvü açmadım. Sustum. Sənin gəzdiyin, bizi dəyişdiyin qadına görə ailəmiz bugünə düşdü. Anam qatil adını aldı. Səncə susmalıyam? Mən daha susan deyiləm. Nə demək istəyirsən? Komandar müəllim, anam oradan çıxacaq. Bunu sən eləyəcəksən. Əgər bunu etməsən, Səbinəni itirəcəksən. Bu ailədə ancaq Səbinə səndən üz çevirməyib. Hələ. Nə oldu? Nə gözləyirik ki? Bəs bacım anı? Tələsmə gözəlim, tələsmə. Səbr elə. Mən sənə bunu demək istəməzdim, amma... Bacın narkotik işiyle məşğuldu. Elindeki de o zibildi. Sizden bir xahişim var. Deyin sözünüzü. Xahişinizi yerə salmaram. Nə olur bu zəhrimara heç kim öyrəşdirməyin. Heç olmasa uşağa, yaş az olana zəhərləməyin. Başqa? Nə başqa? Deyirəm, başqa xahişim var, deyirəm, onda qulaq ardına vurum, gedim. Mən sizdən xahiş elədim. Az, ged işinlə məşğul. Cövbək nəzə düşmüşəm. Thank you.
Söz diyor hanıma. Neyneme istiyorsan. Eğer işten gitme istiyorsansa, vaktinde de ben de bileyim. Sadece ailemle vakit geçirmek istiyorum. En azı bana deyip gitmeliydin. Reşat, ben sana güvenirim. İnanırım. Sen de böyle eləyəndən sonra ben kime inanım, hə? Ne inirsiniz? Şekil miyə çəkirsiniz? Ümumiyyətlə, bibi, mənim şəkillərimi niyə çəkirsiniz, ha? Bax, telefon doldu, ürəyim papkası. Hamısı mənim şəkillərimdir. Nəyə görə, ha? Niyə yığırsınız mənim şəkillərimi? Elə şey olmayıb. Şahidlər var. Yox. Ola bilməz. Kimdir onlar? Əgər siz hazırsınızsa, şahidlər sizlə üzləşmək istəyir. Eğer varsa, koy üzləşsinlər. Bu dəqiqə. Niye çağırmışsın beni? Bağışla beni. Niye? Neyine mi sen? İndiye kadar sana dediğim sözler, sana karşı olan hislerime göre beni bağışla. Bilirim, səhv eləmişim. Ona göre de gelip o yüzüğü təzdən hayatın parmağına taktım. Mən indi vicdanla hərəkət edirim. İndi başa düşdüm ki, mənim keçmişim de, gələcəyim de hayatın yanındadır. Görüm Səlimi sən öldürmüsən. Səlimi mən öldürsəydim, o silahın üstündə mənim hələzlərim olardı. Özü deyir da narkotik ziyandı. Amma özü bu işlə məşğuldu. Nə bilmək, insanları tanımaq olmur. Sənlə Səlimi bağlayan heç bir fakt yoxdur. Bəs necə ola bilər ki, tanımalı adamı öldürürsən? Fikirləşdim, Səlim iş adamdır. Düşmənləri çoxdur. Benden şüphelenecekler ağlıma gelmez. Səlimi öldürdüğünü itiraf elədi. Hayat bana göre özünü ölümü attı. O beni sevir. Elə mən de.